Edebiyat aleminde tanınmış ama belki de okuyucular arasında bir o kadar da popüler olmayan bir şahsın adını çekeceğim. Söhbet Novruz Gəncəli'den gelir. Güzel şiirler var Novruz Gəncəli'nin ve belki de o şiirler arasında Ananın Sesi adlı şiir onun şah eseridir desek yanılmarıq. Çok təsirli, aktual, düşündürücü bir şiirdir. Şair sanki ananın sesiyle dünyaya seslenir, insanları, dövlətleri sülhə çağırır. Bax, belə bir motivi özünde əks etdirir sözü gedən şiir. Ve həmin şiirə ötən əsrin 80-ci illərində bizim gözəl bəstəkarımız, nəğməkar bəstəkarımız Ələkbər Tağıyev bir mahnı bəstələyir. Ve həmin mahnını elə Ələkbər müəllimin bir çox mahnılarının ilk ifaçısı olmuş Zeynəb Xanlarova ifa eləyib, Rübaba Muradova, Fatma Mehrəliyevanın da ifasında sözü gedən nəğmə var. Ve onu qeyd edeyim ki, bu mahnıya daha sonralarda müraciət olundu. Mən istərdim hal-hazırda bu mahnıya, Ananın Səsi adlı çox təsirli bir nəğməyə xalq artistimiz Mələk xanım Eyyub Obanın ifasında qulaq. Her bir elde kanada
baksan sür sözüm, yüzü gülsün insanların, bayram etsin gökyüzü. Her obada, her bir elde kanat açsın sür sözüm, yüzü gülsün insanların, bayram etsin. Yeryüzünde dost yoksa, gel ey insan insanı. Yeryüzünde dost yoksa, gel ey insan insanı. Yoksa dünya